Азербайджан. Решила рисовать достопримечательность Девичьей башни, которую нарисована девушка, рисующая эту картину, саму эту картину. Thank you.
Neden çatdırım ki, bu bizim 5-ci festivalımızdır. Uşaq rəsmi festivalı, Esnifəli festivaldır. Festivalda festivalı Azərbaycan Mədəniyyət Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı, Azərbaycan Təhsil Nazirliyi, Xətai Rayon İqtisadi Hakimiyyəti, Xətai Təhsil Qalereyası, Naxçıvan Rəssamlar Birliyi və Xətai Sənət Mərkəzi ilə birlikdə təşkil olmuş bir festivaldır. Festival çərçivəsində biz müsabiqə elan eləmişdik. Haradasa Respublikanın müxtəlif bölgələrindən 300-ə qədər müxtəlif təşkilatdan 2000-ə yaxın iş gəlmişdi. Bunların içindən biz 800-dən biraz yuxarı iş seçmişdik və 4 gün müddətində biz bunu sərgilədik burada. Və bu sərgidə, Xətai Sənət Mərkəzində, bu sərgidən biz indi 30-dan biraz yuxarı iş seçmişik. Hər gün 20 nəfərin işi olmaqla 2 gün qalmaqda bu festivalın son sərgisi və bağlanışını elan eləmişik. Burada gördüyünüz bu uşaqlar sabah səhərdən gəlib bu işləri işlədilər və bundan sonra bir əzizdən bir əstamımız bunlara bir yetud elədi, masterclass göstərdi və bundan sonra bunlar getdilər şəhəri gəldilər və gəldilər. İndi festivalın bağlanışıdır və bu uşaqlar hədiyələrlə təltif olunacaq. Görürsünüz, uşaqlarda da bir əhval ruhu var, əsərlərdə də təhkilik var, hamısında vətən ruhu, vətənpərvərlik ruhu. Çünki festivalın da məqsədlərindən bir Azərbaycanı təbrik edəmək, Azərbaycanı sevdirmək məqsədilə keçirilir və uşaqlarda bədii zövqün formalaşması, intellektin inkişaf etməsi naminə gəsirilən bir tədbirdir. Tədbir özü də gözü çox maraqlıdır. Həm də açıq havada plenar səkilində bu son hissənin bağlanışı getiririk. Bu da daha çox maraqlıdır. Həm şəhərimizin qonaqları və həm də şəhər əhalisi üçün çox maraqlıdır. Gəlib baxırlar, görürlər, əsərə baxırlar, işləməklərinə baxırlar. Belə çox ürək açan bir tədbir oldu. Biz də çox sevindirdik ki, belə bir tədbiri ev sahibliyi edirik. Festival bu gün və sabah olacaq və bu festivalın bağlanışı daha doğrusu. Çünki bu festivalın bağlanışında bu uşaqlar ən yaxşı seçilmiş müəllifləri dəvət eləmişik. Bunlar canlı işləyiblər və bunlar burada mükafatlanacaqlar. Bu birinci, ikinci, üçüncü yer hər yaş kateqoriyasında olacaq və bunlar heç kimdə bir də izləyicilərin, iştirakçılarının heç biri hədiyəsiz getməyəcək. Az dostlar bir hədiyələri olacaq. Və bizim üçün də sevindirdik ki, bu uşaqlar rayondan gəlibdir, hər həfif bölgədən gəlibdir və bu 20 uşaq buradakı iştirakçımız 20-ci də fərqli adreslərdən burada gəlibdir. Yəni Qazaxdan, nə bilim, Şamaxıdan burada uşaqlar iştirak edirlər, bu bizi sevindirir. Bu çox xoşdur ki, belə bir festival var və uşaqlar da sevinir, biz də sevinir. Əziz dostlar, çox sağ olun ki, bugünkü festivala qədər gəlib çatdınız. Bizi çox sevindiririz sizin bu hərəkəti. Bildiyiniz kimi siz haradasa 25-dən yuxarı bizə əsər göndərənlərin sərtindən seçilmiş 20 nəfərsiniz. Hansı ki, 20 nəfər deyəndə əslində 40 nəfərsiniz. 20 nəfər bugün təmsil olunursunuz, 20 nəfər. Və bu uşaqlar hansı ki, hamısı qalib sayılır. Çünki bunlar artıq bir festival dövrü, 4 əsərləri sərgilənib, əsərləri sərgilənib və bu sərgidən sonra bunlar dəvət alıblar festivala. Və özü də burada gözümüzün qabağında işlədiyiz, əsərlərinizdə görünür sizin əhval ruhiyyəz, gördüyünüz işlər. Bizi çox sevindirir ki, siz bu qədər qabiliyyətli uşaqlarsınız, siz bizim gəncliyimizsiniz. Biz sizlər həqiqətən də fəxr edirik. Çünki bizim Azərbaycanın gələcəyi siz gənclərdən asıl olacaqdır. Və nəzəri çatdırım ki, sizin hər birinizin çəkdiyiniz bir əsər, bir boyduğunuz, bir rəng bizim Azərbaycan gəncinin, Azərbaycan rəssamının xalqının gələcəyinə xidmət etmiş bir nəticədir, böyük bir xətdir. Çox sevindirir sizin bu fəaliyyətiniz.
Ve biz bu tədbirin birinci hissəsini, Xalq Festivalın bağlanışının bu birinci hissəsini bu gün indi yekunlaşdırırıq. Ve bu yekunlaşma həm də bu 5-ci festivalın yekunlaşması, festivalın bağlanışının yekunlaşmasıdır. Bizi çox sevindirir ki, siz də bizimləsiniz. Əsərləriniz qəşəngdir, əsərlərinizdə əhval ruhiyyə də qəşəngdir. Hamısının Azərbaycan mövzusu, Azərbaycan mədəniyyəti, Azərbaycan mətbəxi, Azərbaycan təbiəti təsvir olunur. Bu daha bizə xoşdur ki, sizdə vətənpərvərlik ruhu, vətənə məhəbbət ruhu öz yer qaydasındadır. Siz Azərbaycan, gələcək Azərbaycanın əsl övladlarısınız. Və mən sizə və sizin müəllimlərinizə və sizin valideynlərinizə təşəkkür edirəm ki, sizə bura qədər dəstək qurublar. Sizi bura qədər gətir, rayondan gətirən var, yaxın məsafədən, uzaq məsafədən gətirən gələnlər var. Çox əziyyətlə gəlib. Bu bizə çox xoşdur ki, belə bir tədbirin dəstək qurubuz gəldi, iştirak elədi. Və bizim isə çox xoşdur, bizim üçün çox maraqlıdır. Və sevindir ki, bu tədbir birinci festivalın birinci hissəsi başa çalıbdır. Düzdür, deməyə söz çoxdur, ancaq bununla bərabər bizim təşkilatlardan biri olan Xətai İqra Hakimiyyətinin nümayəndəsi də buradadır. Pənah müəllim də sizin gənclərə öz rəqslərdə deyəcək. Bu bir asakal kimiyim, bir sənət adamı kimiyim, bir mədəniyyət şöbəsindən müdürü kimin fikirləri sizin üçün çox maraqlı olacaq. Pənah müəllim, buyur. Əziz gənclər, biz artıq yəni bu günləri, sabahları biz bir gözəl bayramı qeyd edəcəyik. Gərək üzrə hesab edəsiniz, amma bu artıq üçüncü tədbirdir. İştirak edirəm, ona görə də amma özümə böyük şərəf bildim ki, belə bir gözəl tədbirdə iştirak edirəm. Azərbaycan müstəqilliyi artıq 30 il idi, biraz həyəcanlı, biraz yarım belətiyilə də əhvalı təyin edirik. Amma bu günləri artıq dövlətimiz tam müstəqildir. Bu günləri artıq ərazi bütövlüyümüzü tam təmin eləmişik. Əlbəttə ki, şəhidlərimizin hesabına, əlbəttə ki, Ali Baş Komandanın və qazilərimizin hesabına. O, bax, sizin kimi vətənpərvər oğullar, qızlar idi ki, o qədər sinəsində, o qədər qarşıda, qarşıda vətən sevgisi var idi ki, hansı ki, sizlərlə də bu yaşda biz Qarabağın üzünü görmədik. Düzdü mü? Amma Qarabağ sevgisi vardı qanınızda, içərinizdə, qəlbinizdə. Onu bizə babalarımız, nənələrimiz, valideynlərimiz aşılamışlar. Onun dövlətin apardığı siyasəti, onun məktəbi verdiyi siyasəti. Biz bu müddət ərzində burada müxtəlif tədbirlər keçirmişik. Sizin də o çəkdiyiniz şəkillərə baxmışıq və o Qarabağ həsrətini siz balaca uşaqların qəlbində görmüşük və hissindən. Ona görə də günləri biz artıq bu gözəl, bu müstəqillik günümüzü, digər bayramlarımızı doğuda da böyük yüksəkliyə ilə edirik. Mən bu münasibətlə sizin hər birinizi, valideynlərinizi, yaxınlarınızı, əzizləri, bütün xalqımızı təbrik edirəm. Sizə bir gözəl işlər uğurlar hazırlayıram. Bu rəssamlıq bir elə bir, bax, belə mənim xəbərim var diyorum. Sən bir balaca mənim də vaxtımda olur ki, belə həvəsli olmuşam. Elə bir incə sahədir ki, incə sənətin deyəkdir, çox incə sahəsidir. Yəni onu hiss eləmək lazımdır. Hər kəs onu hiss edə bilir. O istədən hər kəsə verilir. O Allah vergisi deyilənməyibdir. O vaxt ki, o qəlbdən gəlir, içərdən gəlir. Ona görə də çox böyüdürsən. Demirik ki, hər birimiz olsun ki, görkəmiz rəssam olacaqsınız, hər bir heykəltarəc olacaqsınız. O insan inşallah qarşıdadır. Ən əsası odur ki, torpağımıza, vətənimizə, ailəmizə, yəni millətimizə, xalqımıza yararlı insanlar olarsınız. Torpağımızı, vətənizi, əsl vətənpərvər olarsınız. Və belə də varsınız. Əgər ki, bu gözəl sənətə siz gələnibsizsə, bu gözəl sənətdə öz qəlbinizdən, içinizdən gələni tərənnüm etmək istəyirsinizsə, deməli vətəni sevənlərsiniz. Sizin hər bir üzrə onlar arzulayıram. Bundan sonra da biz həmişə sizin yanınızdayıq. Təsirsiz olsa, söhbətiniz olsa deyə bilərsiniz. Pənah müəllim də əgər çox ürək sözlərin dediyi, hansısa vətən sözü, vətən, müstəqillik, Azərbaycan azadlığı, müstəqil Azərbaycan, bunların hamısı əsas şəkdir. Azad ölkədə yaşamaq hər halda nəsib olmayan bir şeydir. Çox sevindim.
yapacağız. Nereden diye geceleriniz bundan da işe, bundan da rahat olacak, bundan da uyku olacak. Şimdi biz geçen tertip olma merasımına, müşabatlandırma merasımı dedi. Birinci müşabatı yaygın vereceğim Kanak Merlin. Eylesin. Kanak Merlin, müşabatını seç. Hüseyinli Füda. Hüseyinli Füda, hanım. Bir daha Hüseyinli. Kadık yetti ya. Kadık yetti ya. Kaça bey ova Halime. Nezere taktırdım ki bir birinciye, iki ikinciye, iki de üçüncü yer vardı. Kalanlar heveslendirdi. Şafaklar hediye için oldu. Bu da sizin şafakınızdı. Bir tane yerimiz var. Ahmet Oba Seyyare, Mahir Dede. Demir Oba Sema. Aziz balata dostlar. Bu diplom almayan sertifika kalmayan olduğu aralıklar. Var. Sen iki kaldın.
iki dəfə qaldı, bunu yoxdur. Sağ kameranı saxla. Bir dəqiqə geçdim. Bir dəqiqə belə verərəm, bunu yatıb verəcəm. Gəl. Gəl elə belə. Çəkil, çəkilməz. Gözlə çıxsın. Hazır. Gəl. İndi güzel yazılır. Yazıb ver. Bu şəkil sən. Salam. Var. Kızım adını yazıp verecek. Verecek. Şimdi alıp verecek. Bunlar tabii. Kartal alın. Allah'ım ne dostum? Var. Ha. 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 Hediye alın. Hediye alın. Ha. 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 Çok hoştu bize ki, bugünkü tedbirin iştirakçısı oldu. Hansı Respublika gününe hiç olmuş bir tedbirdi. Çok maraqlı tedbirdi, çok özgürlü bir tedbirdi. Çok bizim için önemli bir tedbirdi. Bizim hayatımızın, geleceğimizin ve hansı bugünkü yaşadığımız duygularımızı təsir edən bir tedbir. Çok sağ olun, çok teşekkür ederim. Valideynlerinize, mekteplerinize, biz teşekkürlerimizi sattırın. Bizim adımızdan, Zülü Təhsilçiləri Yasadından, Xətai Səhv Məşəhətin adından, Xətai İsa Hakimiyyəti adından bizim salamlarımızı öz kollektivlerinizde, kentler, şehirde, dostlarınızı sattırın. Bizim için biz çok sevindik için buradasınız. İndi anda çok yaxşı, çok hoş eləyərdik ki bir kollektiv çəkilsəkdir. Gəlin, gəlin. Gəlin.